elədi bu cəm hamısı yaşayıb o sevinci, o fəxri, o izzəti hamı yaşayıb, amma bizə bu sevinci yaşadanlar hal-hazırda aramızda yoxdurlar. Onlar ən uca və ən şərəfli, ən gözəl, nurlu yerdədirlər, Allahın himayəsindədirlər, Allahın nəzərindədirlər. Və bu qələbəni bizlərə yaşatdıqlarına görə əskərlərimiz, qazilərimiz, zabitlərimiz, bütün adı çəkilən və çəkilməyən hər bir şəxs ki, zəhməti olub, Allah onlara rəhm və məğfirətin qismət eləsin. Allah Taala çətin işləri varsa onların çətin işlərinə həll eləsin, xəstələrinə şəfa versin, müşküllərin həll eləsin, zamanə imamının zuhurunu təcil eləsin, qələbəmiz əbədi olsun, Allah Taala vətənimizə əmnaman qərar versin, Allah Taala vətən düşmənlərini məhv nabud eləsin, duaların qəbul müstəcab olması üçün Peyğəmbərimizə salavat göndərin.